Kiber dəyəduzluq və bank kartlarından oğurluq hallarının qarşısının alınması məqsədi ilə Şirvanda əhali arasında maarifləndirmə işi gücləndirilir. Şəhər polis şöbəsinin əməkdaşları tərəfindən sakinlərin sıx olduğu küçə və prospektlərdə, ticarət və əşya obyektlərində, bankomatların, həmçinin ödəmə terminallarının ətrafında məlumatverici lövhələr asılıb, sakinlərlə bu mövzuda profilaktiki söhbətlər aparılıb və zəruri məlumatlar verilib. Tədbirlər zamanı vətəndaşlara izah olunub ki, heç bir halda bank və digər şəxsi məlumatlar qarşı tərəfə ötürülməməli, kiber dəyəduzların qurbanı olmamaq üçün tanımadığı şəxslərdən gələn mesaj və bildirişləri açmamalıdırlar. Polis əməkdaşları vətəndaşlara, xüsusən təqaüdçülərə tanımadığı şəxslərdən kömək istəməməyi, digər bir şəxsin kart hesabına pul göndərmək istəyən zaman isə yalnız bankların səlahiyyətli əməkdaşlarına müraciət etməyi tövsiyə edib. Qeyd edək ki, əhali arasında kiber maarifləndirmə tədbirləri mütəmadi olaraq davam etdiriləcək.